Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugün açıq təşəbbüs, daha doğrusu açıq hökumət təşəbbüsü, hökumət vətəndaş cəmiyyəti əməkdaşlığının qurulması imkanları adlı tədbir keçirilib Bakıda və bu tədbirin barəsində bizə müstəqil ekspert Samir Əliyev məlumat verəcək. Samir Əliyev studiyamızdadır. Hər vaxtınız xeyir. Təşəkkür edirəm və təşəkkür edirik gəldiyiniz üçün. Nə deməkdir bu? Bir qədər istəyirəm ki, tamaşaçılarımıza bu açıq hökumət təşəbbüsü nə deməkdir bu barədə bir qədər ətraflı məlumat verəsiniz. Ümumən götürəndə son illər dünyada bir şəffaflıq tendensiyası baş alıb gedir. Yəni elə bir zərurət çıxıb ki, hökumətlər maksimum dərəcədə öz vətəndaşlarının açıq olmalıdır. Yəni qərar qəbulu prosesində atdıqları addım barədə həm hesabat vermədilər, həm imkan vermədilər ki, insanlar iştirak eləsin. Yəni son dövrlə belə bir şəffaflıq tendensiyası müşahidə olunur. Xüsusən də bu proses başladı 2000-ci ildən sonra. İlk olaraq Tony Blair mədən sənayesinin şəffaflıq təşəbbüslərini irəli sürdü və biz bilirik ki, bununla bağlı xüsusi koalisiya yaradıldı. Düzdür, bu ilk dövrdə şəffaflığın əsas ağırlığı neft şirkətləri, hansı ki, onların gəlirləri milyardlarla təşkil edir. Yəni, onların üzərində qoyulsa da, sonradan bu məsələ artıq hökumətlərin üzərinə transfer olmağa başladı. Xüsusən də biz bilirik ki, Ərəb baharı baş verdi, bizdə ölkələrdə hakimiyyət dəyişiklikləri və bu hakimiyyət dəyişiklikləri yeni bir təşəbbüs ortaya çıxardı. Bu təşəbbüs ondan bağlı idi ki, belə sınandırırdı ki, Ərəb baharının baş vermə səbəblərindən biri odur ki, hökumətlər qərarlarında əhalinin rəyləri nəzərə almır. İstədikləri qərarı verirlər, insanların xəbəri yoxdur hökumətin fəaliyyəti barədə. Ona görə də elə bir cəmiyyət, elə bir təşəbbüs yaratmaq lazımdır ki, Ərəb baharı baş verməsin. Yəni, başqa ölkələrdədir. Və buna görə Amerikanın indiki və səlahiyyət müddəti bitməkdə olan Barack Obama belə bir təşəbbüs irəli sürdü 2011-ci ildə və bu təşəbbüs açıq hökumət təşəbbüsü idi. 8 ölkə ilk olaraq qoşuldu bu təşəbbüsü. Demək olar, əsas yaradıcı hesab olunan ölkələrdir və bugün ölkələrin sayı 70-ə çatır. Yəni 70 ölkə, o cümlədən Azərbaycan həmin təşəbbüsün üzvüdür. Yeri gəlmişəm, mən tamaşaçılara çatdırmaq istəyirəm ki, bu məlumat açıq hökumət təşəbbüsü harda yaranıb, necə yaranıb, bir qədər məlumatlı olmaları üçün bu sualı verdim və onu da xatırlatmaq istəyirəm ki, bu yaxınlarda bununla bağlı bizim verilişimiz də olmuşdu. Həmin təşəbbüsdə Azərbaycanın səviyyəsi bir pillə enərək inaktiv, yəni qeyri-fəal ölkə səviyyəsinə endirilmişdi. Bu da Azərbaycanda səhv etmirəmsə qeyri hökumət təşkilatlarına olan baskılarla bağlı idi. Bəli, tamamilə doğrudur. Yəni Azərbaycan baxmayaraq ki, ilk qoşulan ölkələrdən biri olub bu təşəbbüsə. 2011-də qərar qəbul edilib, 2013-də Azərbaycan artıq qoşulduğunu bəyan edib və həmin təşəbbüsə qoşulmaqla bağlı bəyannaməni imzalayıb və bununla da üzərinə öhdəlik götürüb və fəaliyyət planı, hansı ki digər ölkələrdə də olmalıdır və fəaliyyət planını təsdiq edib 2012-2015 bu fəaliyyət planı artıq bitibdir, yeni fəaliyyət planı qüvvəyə minibdir, aprel ayında 2016-2018-i əhatə edir. Bəli, siz düzgün vurguladınız ki, Azərbaycanın belə deyək, statusu inaktiv, yəni bunu biz harca bir dondurulma kimi də yəni qiymətləndirə bilərik, o baxımdan ki, doğrudan da Azərbaycan əvvəla bu ilk ölkədir, belə bir status alan ilk ölkədir. Bundan başqa Macaristanla bağlı məsələlər, müzakirələr gedir. Ondan bağlı da yaxın gələcəkdə yəqin ki, müəyyən bir qərar veriləcək. Amma Azərbaycan bu sahədə çox təəssüf ki, pioner ölkə oldu və bizim qonşu Gürcüstan, Ermənistandan fərqli olaraq Azərbaycan neqativ bir qiymət aldı. İndi bir il müddət verilib, yəni may ayında yəni Cənubi Afrika ölkəsində, respublikasında keçirildi bu tədbir və bu qərara görə bir il müddətində Azərbaycan öz üzərinə düşən öhdəliyi yerinə yetirilməlidir. Və əgər yerinə yetirərsə, bu halda onun statusu yenidən üzvü statusundan qaldırılacaq. Yox, əgər yerinə yetirilməzsə, artıq onun tamamilə belə deyək, bu təşəbbüsdən çıxarılması məsələsi gündəmə gəlir. Yəni, hər bir halda bu gözlənilirdi və biz vətəndaş cəmiyyəti olaraq biz də marağında idik ki, Azərbaycan öz statusunu qoruyub saxlasın. Çünki bu həm də hökuməti, vətəndaş cəmiyyətinə dəstək və yaxud da ki, vətəndaş cəmiyyətinə normal münasibət yaratması üçün bir mexanizm idi və biz bu mexanizmin itirilməsində maraqlı deyilik. Amma çox təəssüf ki, bu addım atıldı. Amma bu addım son deyil, bayaq dediyim kimi.
bir il müddətində və qərarda da göstərilir ki, Azərbaycan səs vermə hüququnu itirir və ancaq buna baxmayaraq məsləhətləşmələr aparılacaq, öhdəliklərin yerinə yetirilməsindən bağlı bir sıra institusional dəstək veriləcək. Yəni bu proses bir il ərzində davam edəcək. Və bugünkü görüşdə əslində bizi vadar etdi ki, bu məsələdə Azərbaycanın mövqeyinin yaxşılaşdırılması istiqamətində addım ataq. Nə mənada? Çünki qeyd etdiyimiz kimi bunun əsas səbəbi vətəndaş cəmiyyətinə olan baskılardır və bu bir sıra beynəlxalq təşkilatlar bununla bağlı müraciət eləmişdi açıq hökumət təşəbbüslərinə və orada Azərbaycanın vətəndaş cəmiyyətinin də baş verən həbslərdir, hesaba həbs qoyulması və yaxud da ki, qadağala və s. Və bununla bağlı problemlər olduğunu göstərdi. İndi hökumət əvvəl bəyan etsə də bununla bağlı ki, bu problemlərdən qaldıracaq, amma çox təəssüf ki, bu sahədə heç bir addım yoxdur və digər ölkələr hansı ki, açıq hökumət təşəbbüslərinin üzvüdür, həmin ölkələrdə vətəndaş cəmiyyəti ilə hökumət çox aktiv iştirak edir və bu məsləhətləşmələr aparılır. Bu məsləhətləşmə mexanizmlərinin biri də məhz platformadır, hansı ki, vətəndaş cəmiyyəti üzvləri həmin platformada təmsil olunur və platforma hökumətlə danışıqlar aparır, hökumət atdığı addımlardan bağlı, verdiyi qərarlardan bağlı həmin platformadan məsləhətləşmələr aparılır. Azərbaycanda da belə bir platformanın yaradılması biz düşünürük ki, çox vacibdir. Elə bugünkü tədbirdə məqsəd platformanın yaradılması yox, ümumiyyətlə bu sahədə yaradılmaqdan bağlı təşəbbüsləri gücləndirmək, yəni hökumətlə dialoqa getmək ki, biz vətəndaş cəmiyyəti bu sahədə yaratmaq istəyirik və burada ən əsası yəni bu həm də açıq hökumət təşəbbüslərinin qaydaları var, bu response policy deyilir. Yəni o xüsusi siyasət hazırlanıbdır bundan bağlı ki, hansı hallarda, hansı qurumlar burada iştirak edə bilər və orada əsas bir məsələ xüsusilə vurğulanır ki, bu təşkilatlar müstəqil olmalıdır. Yəni, hökumətdən asılı olmamalıdır və qərarları sərbəst verməlidir. Və bizim də çalışdığımız odur ki, bizim yaradacağımız platforma, yaratmaq istədiyimiz platformada Azərbaycanın vətəndaş cəmiyyətini təmsil edən müstəqil qurumlar orada təmsil olunsun. Vətəndaş cəmiyyətinin maraqlarını söylədiniz ki, bu qurumda nəyə görə maraqlısınız təmsil olunmağa. Eyni zamanda Azərbaycan hökuməti də maraqlı olmalıdır bu qurumda təmsil olmalıdır. Çünki ən azından imici baxımından, Azərbaycanın, ölkənin imici baxımından bu onlara vacibdir. Həm də bir göstəricidir onlar üçün. Amma maraqlıdır tədbirdə, yəqin ki, bu məsələlər də qaldırıldı Samir bəy və tədbirdə hökumət tərəfindən kimlərin iştirakı var idi? Çox təəssüf ki, bizim dəvətnamə göndərməyimizə baxmayaraq, çox təəssüf ki, hökumət tərəfindən iştirakçı olmadı. Burada biz müddətin az olması da ola bilsin rol oynadı, amma hər bir halda hökumət tərəfindən iştirak eləmək daha yaxşı olardı. Bu həm də hökumətin dialoqa münasibətini göstəricisi idi. Və düşünürəm ki, hökumət görünür hələ ki bu məsələdə maraqlı deyil. Amma hər bir halda biz yəni hökumət maraqlı deyil deyib biz özümüz bu sahəni öz insanımıza götürmək niyyətində deyilik. Yəni hər bir halda bizim atacağımız addımın əsası hökumətlə dialoq olacaq. Biz vətəndaş cəmiyyətiyik və bu vətəndaş cəmiyyətində müstəqil qurumlar olmalıdır. Yəni bilirsiniz, məsələn ötən ilin belə deyək də, hər il summit keçirir bu açıq hökumət təşəbbüslərinə bağlı. Bu il dekabrda Fransada olacaqdı, Fransanın paytaxtı Parisdə. Ötən il bu təxminən oktyabr ayında Mexikoda keçirildi, Meksikanın paytaxtı Mexikoda keçirildi summit. Bu summitdə mən özüm də iştirak etmək imkanı qazandım vətəndaş cəmiyyəti olaraq. Diqqətimi nə cəlb elədi? Deməli, bizim orada belə deyək də, tədbirdə vətəndaş cəmiyyəti hansı ki, bu OCP-yə, yəni açıq hökumət təşəbbüslərində daxil olan vətəndaş cəmiyyətləri arasında sorğu keçirilmişdi, hansı ölkələrin hökumətləri daha şəffafdır, daha açıqdır. Və bu sorğu nəticələrinə görə, məsələn, Gürcüstan hökuməti mükafatı, xüsusi mükafatı layiq görüldü vətəndaş cəmiyyəti üzvlərinin ən açıq hökumət nominasiyasına layiq görüldü. Bu, Gürcüstan hökumətindən bağlı olan məsələdir. Sonra digər bir nümunə mən çəkim, orada ayrı-ayrı nominasiyalar olur və həmin nominasiyalara ölkələr müraciət edir və bu nominasiya, burada belə deyək, ayrı-ayrı innovativ addımlar və bu nominasiya üzrə qaliblər müəyyən edilir.
Və bizim digər qonşumuz olan Ermənistan Smart Municipality, yəni belə deyək, hərfi təzminləsə ağıllı bələdiyyə nominasiyası üzrə məsələn qaliblərdən biri oldu. Yəni bizim qonşu olan iki ölkə açıq hökumət təşəbbüsləri ilə bağlı hər hansı bir nailiyyəti orada göstərsə bütün dünyada və qalib gəlirsə və orada Azərbaycan yoxdursa, təbii ki, bu çox böyük bir çatışmazlıqdır və mən düşünürəm ki, hökumət və ümid edirəm ki, hökumət bu məsələni nəzərə alacaq və vətəndaş cəmiyyətindən bu sahədə işləyəcək. Əslində, bu məsələ Azərbaycanın üzvlükdən çıxarılması məsələsi ötən ilin, 2015-ci ilin martından başlayaraq bu gündəmə gəlmişdi. Bəli. Bir sıra beynəlxalq təşkilatlar buna bağlı müraciət eləmişdi və yeri gəlmişkən, bayaq dediyim ki, bu response policy, yəni xüsusi siyasət sənədində onun formaları var ki, üç formada bu məsələ baxıla bilər. Yəni, burada həm steering komite deyilən, yəni rəhbər komitə tərəfinin üzvləri tərəfindən üz ölkələr və vətəndaş cəmiyyəti, hansı ki üzvü, onlar tərəfindən belə bir təşəbbüs irəli sürülə bilər və yaxud da hansı bir ölkənin digər ölkə barədə ki, tutaq ki, həmin ölkə bu təşəbbüsləri yerinə yetirmir. Azərbaycanla bağlı da 3 qurum tərəfindən Article 19, Civix və Publish What You Pay, yəni ödədiyini açıqlat qurum tərəfindən belə bir müraciət olundu və təbii ki, həmin vaxtı hökumətdən OGP rəhbərliyi, rəhbər komitəsi arasında danışıqlar getdi bundan bağlı və narazılıq ifa edildi. Və gözlənilirdi ki, 2016-cı ilin yanvar ayında Azərbaycan yeni fəaliyyət planını təsdiq edəcək, amma biz bilirik ki, fəaliyyət planı bir də aprel ayında təsdiq edildi. Artıq və ondan iki gün qərar, sonra da səhv etmirəmsə, yəni mayın əvvəli də, yəqin ki, bu qərar deyilə, məhz o maydakı görüşə hesablanmış bir qərar idi. Artıq bu gec idi, çünki mart ayından etibarən artıq Azərbaycan bağlı qərar verilmişdir. Yəni mən yəni demək istəmirəm ki, həmin o fəaliyyət planı gec olduğuna görə Azərbaycan üzvlüyü aşağı salındı. Yox, səbəb sırf vətəndaş cəmiyyətidir. Çünki qərarda da birbaşa göstərilir ki, vətəndaş cəmiyyətinin fəaliyyətlə bağlı çox böyük problemlər var. Hökumət bu sahədə əməkdaşlıq etməlidir. Yəni, əsas səbəb sırf vətəndaş cəmiyyətidir və biz bugün QHT nümayəndəsi olaraq, müstəqil şəxslər olaraq çalışırıq ki, son vaxtlar biz görürük vətəndaş cəmiyyətlə bağlı baş verən proseslər və ən əsası bugün demək olar ki, qeyri-hökumət təşkilatları işləyə bilmir. Səbəb də QHT qanunvericiliyinə, qrant haqqında qanunverici edilmiş dəyişiklikdir. Və bugün həmin problemlər aradan qalxmayacaq, biz işləyə bilməyəcəyik və belə bir vəziyyətdə biz deyə bilmərik ki, Azərbaycanda hökumət yəni qeyri-hökumət təşkilatlarını özünün tərəfdaşı kimi görür. Yəni bu addımlar atıldıqdan sonra biz də vətəndaş cəmiyyəti olaraq əlimizdən gələni edəcəyik ki, Azərbaycanın statusu orada qaldırılsın və mən sizə deyim ki, EITI, hansı ki mədən sənsi şəffaflıq, orada Azərbaycan statusu aşağı salınıbdır. Bəli. Və bunlar arasında əlaqə var və bir-bir arasında çox əlaqə var. Əlaqə də ondan ibarətdir ki, əgər yəni bunlardan ikisindən biri, xüsusilə də EITI tərəfindən belə vurğulanır ki, əgər OGP yəni açıq hökumət təşəbbüsü əgər Azərbaycan statusunu salarsa, onda EITI də bu addıma, analoji addım atacaq. Və EITI də bilərik ki, Azərbaycanın bugün ağır vəziyyətdə kredit almaq üçün EITI-nin qərarı, yəni o Azərbaycan oradakı statusu rol oynayır. Siz qeyd elədiniz, mən deyəcəkdim bu barədə. Çünki belə görünür ki, həmin təşkilatlar, açıq hökumət təşəbbüsü, eyni zamanda da mədən sənayesində şəffaflıq təşkilatı. Onlar sənədlərə, eyni zamanda imitasiya edil, real nəticələrə əsaslanaraq qərarlar verirlər və 2 aydan, 2-3 ay belə deyək, az bir vaxt qalıb ki, mədən sənayesində şəffaflıq təşkilatında Azərbaycanın ümumiyyətlə çıxarılması söhbəti var və hələ də Azərbaycan hökuməti bununla bağlı heç bir iş aparmır. QHT-lərlə bağlı, vətəndaş cəmiyyəti ilə bağlı bunlar hamısı kağız üzərində olaraq qalır və heç bir yaxşılaşmanı biz görmürük. Belə olduğu halda nə düşünürsünüz Samir bəy? Hökumət, vətəndaş cəmiyyəti tərəfdaşlığı, dialoqu və yaxud da ki, bu platformanın reallaşması nə dərəcədə ağla batandır? Təbii ki, siz düzgün vurğuladınız. EITI-dən qiymətləndirici gəlməlidir iyul ayında, sonra avqust ayında OGP ilə bağlı. Yəni, bunlar hər bir halda bir-birlə əlaqəli işləyəcəklər. Mən çox ümid edirəm ki, hökumət bu sahədə
addım atacaq. İndi bu gün dünyada baş verən böhran da bunu bu adal edir hökumətə belə bir addım atmağına. Çünki neft pulları, yəni çoxlu pullar bir qədər hökuməti açıqlığa vadar etmirdi. Yəni həvəsləndirmirdi. Beynəlxalq təşkilatların şərtlərini yerinə yetirməyə bir o qədər də belə deyək ki, həvəsləndirmirdi. O baxımdan ki, məsələn, hökumət biz bilirik ki, Beynəlxalq Valyuta Fondundan, Dünya Bankından və digər beynəlxalq qurumlardan layihələr alır və yaxud da ki, kreditlər alır. Amma o kreditlər alır ki, buna sərf edir, şərtləri ağır deyil. O kreditlər alır ki, həmin kreditlər daha çox infrastruktur layihələrinin maliyyələşdirilməsinə yönəldilir. Hər hansı bir struktur islahatlarının aparılması ilə bağlı kreditlər deyil. Amma indi bir situasiya fərqlidir və fərqli olduğuna görə də Azərbaycanın kreditə ehtiyacı getdikcə artır və bu gün Azərbaycan mövqeyinin itirməsi bu yəni təkcə vətəndaş cəmiyyəti üçün yox, həm də hökumət üçün arzu olunan deyil ki, sabah kredit almaqla bağlı çox böyük problemlər yarana bilər. Mən düşünürəm ki, hökumət bunu anlayır və çox gözəl başa düşür ki, bunun fəsadları daha ağır ola bilər. Amma ümumən götürəndə bu Azərbaycanın beynəlxalq, yəni təkcə iqtisadi baxımdan yox, həm də beynəlxalq nüfuzunun pisləşməsinə gətirib çıxar. Təsəvvürün ki, EITI ardınca yəni açıq hökumət, yəni Azərbaycan dünya bəyan edir ki, mən demokratik ölkəyəm, mən belə deyək, neft sahəsində ən şəffaf ölkəyəm, amma eyni zamanda bu təşəbbüslərdən kənarda qaldı. Yəni bu bəyanla davranışların arasında ziddiyyətin olduğunu göstərir. O baxımdan mən düşünürəm ki, və daha çox ümid edirəm ki, hökumət bu məsələləri daha düzgün qiymətləndirəcək və vətəndaş cəmiyyəti istiqamətində bir addımlar atacaq və müsbət addımlar atacaq və ən əsası vətəndaş cəmiyyətinin daha belə deyək, müstəqil tərkibinin təmsil olunduğu bir platformanın yaradılmasına dəstək verici və ən əsası həmin platforma ilə dialoqa hazır olacaq. Platforma olaraq nə təklif etmək istəyirsiniz hökumətə? Nələri əsas diqqət mərkəzinə gətirmək istəyirsiniz? Bu problemlər həll olunmalıdır. Təbii ki, 2016-2018-ci il fəaliyyət planı qəbul edilib. Bununla bağlı müəyyən bir müzakirələr oldu, qeydiyyatlarla görüşlər oldu. Biz fikirlərimizi səsləndirdik. Amma çox təəssüf ki, təkliflərimizin böyük bir hissəsi nəzərə alınmadı. Bizim, bilirsiniz, bu açıq hökumət tərəfdaşlığının əsas 4 sütunu var. Yəni burada hesabatlıqdır, şəffaflıqdır, ictimai iştirakçılıqdır və dördüncü innovasiyalardır, texnologiyalardır. Azərbaycanda 2012-2015 baxsaq daha çox yönəli idi innovasiya, elektron xidmətlərə. Onun sayı həddindən artıq çox idi. Bu lazımdır, bəli, ehtiyac var. Və 2016-2018-də də dəstək güc verilib elektron xidmətlərin artırılmasına. Bu, insanların xidmətləri çıxışını yaxşılaşdırır. Amma bu, heç də açıq hökumət prinsiplərinin tam yerinə yetirilməsi demək deyil. Açıq hökumət prinsipi şəffaflıq, hesabatlılıq, əsas bunlardır, ictimai iştirakçılıq. Və bu texnologiyalar burada artıq dördüncüdür. Dördüncü, yəni üçü həll olduqdan sonra dördüncü həll olması. Bizdə sanki dördüncü, heç də daha vacib olmayan bir kriteri, meyyar üzərində bir addımlar atılır. İndi bu yeni platformada da, yeni belə deyək, fəaliyyət planında da həmin addımlardır. Tutaq ki, daha çox texniki işlərə çox vaxt ayrılıb. Məsəl üçün, orada var hesabatlıq məsələsini götürək. Düzdür, dövlət məsələlərində hesabatlıq məsələsi var. Amma nəyə görə əgər hansı bir şirkət dövlət sifarişini yerinə yetirmirsə, nəyə görə onun haqqında məlumatlar açıqlanmasın? Yəni bizdə komissiya sirr haqqında qanuna görə biz bilirik ki, məsələlərin təhsilləri haqqında məlumatlar belə yerləşdirilmir, gizli sayılır. Əgər məsələ hansısa dövlət pulunu milyonlarla vəsaiti xərcləyəcəksə, niyə insanlar həmin şirkət haqqında məlumat əldə etməməlidir? Və nəyə görə həmin şirkət, tutaq ki, 4 il, 5 il, 3 il təcrübə olan şirkət yox, 3 gün qabaq, 5 gün qabaq açılmış bir şirkət gəlib tenderdə iştirak edib qalib olmalıdır. Yəni bu tipli suallar var. O cümlədən gəlirin deklarasiyası. Məmurlar tərəfindən bu məsələ neçə ildir qaldırılır, hər dəfə də qalır ki, məmurlar nəyə görə öz gəlirlərini deklarasiya etməməlidir. Çünki onlar əvvəla dövlət büdcəsindən maaş alır. İkincisi, onlar səlahiyyət sahibləridir. Yəni, bu gün onların maaşı ilə onların həyat səviyyəsi arasında biz fərqi görürük. O baxımdan platforma təbii ki, yeni fəaliyyət planına təsir etmək imkanında olmayacaq. Amma yəni zaman-zaman, yəni fəaliyyət nəticəsində həm əvvəla monitorinq aparacaq və hökumətin öz
ötəklərini nə dərəcədə düzgün yerinə yetirməsini müəyyənləşdirəcək. İkincisi, ən azı alternativ bir fikir ortaya qoyacaq. Yəni hökumətin fikirlərindən savaya. Üçüncüsü, lazım olar müəyyən bir, yəni həm gələcəkdə fəaliyyət planının daha təkmil icra olunması, həm də ki, belə deyək, daha peşəkar və əlavə fəaliyyətlər var ki, fəaliyyət planı nəzərdə tutulmasa da onların da yerinə yetirilməsini, yəni hansı ki, bunlar paralellik təşkil edə bilər, onların da yerinə yetirilməsi təşəbbüslərini göstərə bilər. Yəni, mən düşünürəm ki, platformun yaradılması həm də hökumət özü maraqlı olmalıdır ki, biz həm də Azərbaycanın mövqeyinin saxlanmasında biz bir növ dəstək rolunu oynaya bilərik. Əlbəttə ki, o şərtlər daxilindəki biz imitasiya, hər bir halda biz imitasiya etməyəcəyik və hər hansısa hökumətin belə deyək, hansısa nəyisə xəttinə atdığı addımı belə deyək, müsbət dəyərləndirməyəcəyik. Yəni normal iş, normal dəyərləndiriləcək, çatışmazlıq varsa bu yəni göstərilir. Baxımdan bu platforma, yəni mən hesab eləmirəm ki, platforma yaradılması Azərbaycanın açıq hökumət tərəfdaşlığı ötkəlinin yerinə yetirməsidir. Bu sadəcə bir institutdur, mexanizmdir, məsləhətləşmə mexanizmidir, hansı ki, bütün dünyada tətbiq edilir. Məsələn, ayrı ölkələrdə bununla bağlı xüsusi məsələn, təcrübələr var. Məsəl üçün, konsultativ orqan yaradılar. Məsəl üçün, onun müəyyən hissəsini vətəndaş cəmiyyəti təmsil edir. Məsələn, elə ölkə var ki, orada bu nazirlik səviyyəsində də hətta bu OGP məsələsi. Yəni, bu müxtəlif təcrübələr var. Bu təcrübələrə baxmaq olar və mən düşünürəm ki, bunların ən uğurlusu bu platformada olmalıdır və ən əsası bu platforma vətəndaş cəmiyyətinin belə deyək ki, bütün təbəqələrinin fikirlərini, baxışlarını təmsil etməlidir. Yəni, bu hansısa bir dar çərçivədə qrupun təmsil etməyə və yeri gəlmişkən, bugünkü tədbirdə də bu məsələni müzakirə edəndə biz vurguladıq ki, bu açıq cəmiyyət, açıq hökumət təşəbbüslərində bağlı fikirlərə sanki belə bir cəmiyyətdə yanaşma var ki, bu hansı bir iqtisadi bir təşəbbüsdür. Burada iqtisadi sahədə çalışan vətəndaş cəmiyyəti bu platformada çalışmalıdır. Yəni, burada maarifçilik təbii ki, məsələsi gündəmə gəlir. Bizim mətbuatın da bu məsələyə az diqqət yetirməsi və sizin kanala mən çox təşəkkür edirəm ki, bu məsələ ikinci dəfə diqqət ayırır. Bu çox vacib məsələdir. Düşünürəm ki, bu sahədə platformanın həm də işi jurnalistlərin, vətəndaş cəmiyyətinin və digər qurumların belə deyək, maarifləndirməsi istiqamətində fəaliyyəti gücləndirəcək və ən əsası burada təkcə iqtisadi yönümlü qruplar, şəxslər olmayacaq. Burada hüquq müdafiəsindən tutmuş, hətta yəni hökumətlə işləyən və hökumətin fəaliyyətini monitoring edən, araşdıran istənilən vətəndaş cəmiyyəti bu platformada olmalıdır. Görünən budur ki, hələ ki heç bir vətəndaş cəmiyyəti tərəfindən addımlar atılsa da, hökumət hələ ki heç bir addım atmır, heç bir irəliyə doğru imza atmaq istəmir. Belə olduğu halda, əgər son ana qədər atılmasa bu addımlar və Azərbaycan hər iki təşkilatdan kənarda qalsa, vəziyyət nə olacaq? Təbii ki, biz bu kimin xeyrinə olacaq? Müşahidə edirik, müəyyən bir yəni bildiyimizə görə hökumət nümayəndələri ilə bu OGP rəhbəri arasında danışıqlar gedir və biz özümüz də öz kanallarımızla bu məlumatlar əldə edirik danışıqların səviyyəsi barədə. Yəni bizdə olan məlumata görə danışıqlar yaxşı gedir. Yəni hökumət belə deyək, bu platformanın yaradacağında maraqlı olduğunu qeyd edibdir. Bu platforma necə olacaq? Bunu təbii ki zaman göstərəcək. Kimlər təmsil olacaq zaman göstərəcək. Amma hər bir halda biz səbirlə gözləyirik və biz maraqlıyıq və hökumətə bu sahədə hansısa bir dəstək verməyə də hazırıq. Əsas odur ki, bu hamının maraqlarına uyğun olsun. Yəqin ki, bu il yəni gözləmək olar ki, müəyyən bir addım atılacaq platformanın yaradılması istiqamətində. İndi təşəbbüslər yəni bugün var, ayrı-ayrı qurumlar belə bir platforma yaradılmasında maraqlıdırlar. Amma biz çalışırıq ki, bu ayrı-ayrı qrupların üzərində bu platforma yaradılmasın. Yəni, hamının təmsil olunduğu bir platforma olsun. Və ən azı biz, əgər bu platforma yaradılmazsa və yaxud da ki, bu platforma biz istəyən səviyyədə olmazsa, yəni biz bir ekspert olaraq müəyyən bir qrup insanlar var ki, bunu biz bir ekspert qrupu şəklində fəaliyyət göstərəcək. Yəni platforma təmsil olunmazsa, yəni hər bir halda biz platformanın yaradılmasına çalışacağıq. Və bəli, hökumət, mən düşünürəm ki, bu məsələdə maraqlı olmalıdır. Açıq hökumət, yəni təsəvvür edin ki,
Mən bu gün belə deyək ki, tədbirdən öncə OGP-nin saytına girdim. Orada xəritədə üzv olan ölkələrin bir ayrı-ayrı rəngləri verilmişdi. Məsəl üçün birinci fəaliyyət belə deyək, OGP-yə potensial üzv olan ölkələr bir rəng idi. Birinci fəaliyyət planı qəbul etmiş ölkələr bir rəng, ikinci bir rəng və bircə rəng var idi ki, orada o da Azərbaycanın rəngi. O rəng digər rənglərdən fərqlənirdi və bunun da rəng o rəngdən ondan ibarət idi ki, Azərbaycanın statusu inaktiv, yəni qeyri-aktiv edilibdir. Yəni bu təbii ki, bizi burada heç bir qürur verici bir vəziyyət yoxdur, mənzərə yoxdur. Bizim əsas məqsədimiz odur ki, biz əgər ilk ölkələrdən biri isə qoşulan, çalışmalıyıq ki, maksimum dərəcədə Azərbaycan orada təmsil olunsun. Necə ki, qonşumuz Gürcüstan və Ermənistan dövlət qurumları orada çıxıb insanların alqış sədaları altında öz ölkələrini təmsil edirlərsə, nəyə görə Azərbaycan hökumət və vətəndaş cəmiyyəti orada təmsil olunmasın və nəyə görə bizim utanc hissi keçsin. O baxımdan mən çox ümid edirəm ki, hökumət bu məsələdə bizə dəstək verəcək. Ümid edək ki, belə olacaq. Təşəkkürümü bildirirəm Samir bəy. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız müstəqil ekspert Samir Əliyev idi. Biz açıq hökumət təşəbbüsü, hökumət və vətəndaş cəmiyyəti əməkdaşlığı barəsində danışırdıq. Haqlı olan verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərdə salamat qalın.